Vallahi bayramlarınız da mübarək olsun. Təbrik edirəm. Xeyirli, uğurlu, şərli olsun inşallah. Təbrik edirəm. Təbrik edirəm. İcazə verirsinizmi bir Belarusiya prezidenti Aleksandr Lukaşenko böyük vətən müharibəsi Belarusiyanın müdafiəsi uğrunda döyüşən 95 yaşlı Tovuz sakini Rüstəm Eyvazova şəxsən təşəkkür məktubunu ünvanlayıb və onu medalla təltif edib. Onun medalı rayonun Ucqardağ kəndi olan Çataq kəndində özünə təqdim olunub. Maraqlısı budur ki, Rüstəm kişi özü də Aleksandr Lukaşenkoya məktub yazıb. 95 yaşlı böyük vətən müharibəsi veteranı Belarusiya uğrunda gedən döyüşlərdə göstərdiyi şücaətə görə yenidən mükafatlandırılıb. Tovuz rayonunun Ucqardağ kəndi olan Çataq kənd sakini Rüstəm Eyvazov Belarusiya prezidenti Aleksandr Lukaşenko tərəfindən təşəkkür məktubu və qələbənin 75-ci il dönümü ilə əlaqədar tərtib olunan medalla təltif olunub. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Tovuz rayon şöbəsinin rəhbərliyi medal və məktubu onun yaşadığı kənddə evində özünə təqdim ediblər. Rüstəm Eyvazov Taqanrog atıcı diviziyasının tərkibində Ukrayna və Belarusiya uğrunda gedən döyüşlərdə şücaət göstərib, onun almanlara vurduğu sarsıdıcı zərbə şəhər uğrunda gedən döyüşlərdə əsaslı dönüş yaradıb. Ayağından aldığı ağır xəsarətə baxmayaraq yenidən döyüşlərə davam edib. 95 yaşlı veteran onu qələbənin il dönümündə unutmayan Belarusiya prezidenti Aleksandr Lukaşenkoya təşəkkür məktubunu da yazıb. Qələbənin il dönümündə keçiriləcək parad üçün iştirak etmək istəyini də məktubuna əlavə edib. Öz təşəkkür məktubumu da yazmışam ki, mən iki əlimlə də yazıram. Gördüz apardım Belarusiyaya. Bunun da aşqanır və təzindən müharibədən 75 il keçib. Bütün 75 il, sən də orada elədiyin o məxfi işlərdən arada bir danış bizə, örgənək. Baxışın gördün, yəni ki, 41-də. Elə müharibə təzə başlayanda onu deyibsən? Müharibə təzə başlayanda. Toğuzdan, Toğuzdan, Lapsitədən bir arada. Yox, onda nə bilirdim, Belarusiya nədir, haram nədir, onu nə bilirdim, əsir işlə. Yox, elə demirəm. Yəni, Tuban tərəfi zərdə, Zadə Ukrayna, Belarusiya tərəfə zadə kişini göndərirdilər, o tərəfə göndərirdilər. Belə onunla dost idim, onu ölümdən xilas eləmişdi. Ölümdən xilas eləmişdi. O məni çox istəyirdi. Bütün tabı oraya apardılar. Rakastor işini qəbulunu apardılar. Rus dilində də bilmir, yemək dədirdi. Yanında pirovaçılardı, pirovaçılardı. Ben yemeğe elimi de uzattım, elimi de uzattım. O gelip başımı sığalladı. Üstad baba, bu Belarusiyanın Alman faşistlerinden azad olunmasının 75. yıl dönümü münasibetiyle Belarus Prezidenti Cənab Lukaşenkonun fərmanına əsasən o orada xidmət edilmiş şəxslərə 75 yıllık yubiley medalı təhsil etdi. Və Belarus Prezidenti tərəfindən bu medalla təhsil olunmuş medallar bütün keçmiş SSR dövlətlərinin xidmət tərkibində olan dövlətlərin veteranlarına göndərilib və bu Azərbaycan belə deyək, sizin yaxanızdan asaq bu medalı və sağ olsun ki, bu medalımızın vəsiqəsidir, şəxsən sizin adınıza yazılmış. Bu Belarus prezidentinin Cənab Lukaşenkonun təbrik məktubudur hər bir şəxsə. İndividual. Biz bunu sana təqdim edək. O burada. Təbrik edirik. Təbrik edirik səni. Təbrik edirik. Azərbaycan. Sağ ol baba. Bunun bu hissəsi, bu birisi, bax, bədi hissəsidir, belə olacaq sizə. Bu medan, belə deyək, qabı, bu nişanı. Bu da vəsiqəsi. Bunu qoyaq bura. Buyur, baba, bu da sənə vəsiqəm. Təbrik edik bir də. Eyvazov, Rüstəm əbim oğlu. Abi, bax, danış, bax, bugün, bax, o medalı kim göndərdi sizə? Niyə verdilər? Belarusiya prezidenti Lukaşenko, Belarusiyada gördüyüm işlər haqqında olan zadı, o torpağında vuruşduğum üçün, onları torpağını müdafiə elədiyim üçün Belarusiya prezidenti məni yaddan çıxartmayıb, Belarusiya prezidentinə onun ətrafında birləşən iş adamlarını, can sağlığı, xoşbaxtlığı arzulayıram. Onlar sağ olsunlar, Azərbaycanla əlaqələri möhkəm olsun.
dostluq əlaqələri möhkəm olsun. Onlar daim bir-birindən əlaqə saxlasın. Bir-birinin vəziyyətindən tanış olsunlar. Baba, o döyüşdən biraz bizə danış görək. Döyüşdən neyi nədir? Sarı partladınız. Moloçun çayının sağ sahilində yerləşən Semyonovka kəndi var. Semyonovka kəndi. Həmin kənddə demək, silah anbarı olduğunu bizə razvedka xəbər verdi. Onu patlatmaq lazımdır. Onu patlatmağa gedən zamanda mən RKD kranatıyla, şunurla, zaten RKD kranatı koydum, şunuru kapıdan içeri bıraktım, şunuru alıştırdım, kaydanda ben patlayanda ben demek yaralandım, ağır yaralandım. Bir müddətdən sonra bildim ki, beni sanitarlar götürüb xəstəxanaya qoşdular. Bəs bundan sonra kimlə görüşdünüz orada? Kim gəldi yanınıza? O barədə bilmirəm. O barədə gələn soldatlar idi. O barədə yaralı idi. Mən özümü gücünlə idarə edirəm. Rakosovski ilə nətər görüşdün bəs? Batalyon komandirini ölümdən xilas eləmişdim. Ölümdən xilas elədiyim üçün batalyon komandirinə mən dost idim. Onu mən görüşdürüb, problem var idi, dedi səni marşalla görüşdürəcəm. Marşalla məni batalyon komandiri, tank qoşunları komandiri məni onun yanına apardı, ondan görüşdü. Marşalın qəbulunda olmaq, saldatın marşalın qəbulunda olmaq çox çətin məsələdir. O var idi, məni görüşdürdü, ürək sözlərimi dedim ona. Adı neydi onun? Marşal Rakosovski. Rakosovski, Polyak, milliyetçi Polyak. Polyak. Milliyetçi Polyak. O benim kavama yemek getirdi, yemeğe elimi de uzatmadım. Durup gelip yanında Perivaçı vardı. Başımı sıkalladı, Sinekpa kuşaydı. Biz dünyaydı, utanmayın yiyinin, çörek yiyinin. Ben elimi de uzatmadım o yemeğe. Baba, bak bu gün size maşını da veriblər, dövlət qayğı göstərir. Bak bu haqda. Bu haqda İlham Əliyev, Mehriban Əliyev, can sağlığı arzulayıram, xoşbaxtlıq arzulayıram. İlham Əliyev, Mehriban Əliyev, Əliyev, özləri can sağlığı olsun onlara. Onlar vətən müharibəsi veteranlarını, köçkünlərə, qaçqınlara, kənd şahid ailələrini daim yardım edir. Şəhərimiz abadlaşıb. Mən Bakıya geçsəm, Bakıda mən doğuş qalaram, bilmərəm harayına getmək. Köhnə Bakı indi təzə Bakıdır. O təzə Bakıdır. Şəhərimizi elə yerlərə salıblar ki, elə binalar tikiblər, elə şəhid evləri var, elə bağlar salıblar ki, məhətlər qalırsan. Mən bir yerə geçsəm, yalnız polisa müraciət eləyə bilirəm. Prezidentimizə təşəkkür edirik, onun can sağlığı olsun, onu xoşbaxt olsunlar. Onlar hər zaman bütün dünya dövlətlərini əlaqə saxlasınlar. Mehriban olsunlar, xoşbəxt olsunlar. Sizə verirəm, Belarusiyanın prezidentinə çatdırmanızı xahiş edirəm. Başdı. Başa varız. Mənim qapısına. Dedi, niyə salam vermir sənə? Deyir, Azərbaycanlılar kötürə salam, nə bir salam verir? Qazaxıstana göndərirdilər Azərbaycanlı. 7 nəfər Sovet İttifaqı qəhrəmanı erməni var. Nə oldu burada başqa millətlərdən də olmadı? 7-si də elə bir kətdədir. Baqramiyan özü. Orada 7 nəfəri Sovet İttifaqı. Orada da öz işlərini görürmüşlər. Orada da öz işlərini görürlər. Sən bir xəzinəsən, sən? Mənim ümumiyyətlə, yadıma düşəndə yazıram. Yadıma düşəndə... Çəkin hava çəkilir bu? Yadımdan çıxartmıram.
Mən Şuşada. Çıdır düzünə getmişəm. Mən Allah nəsib eləsin, bir də gəlir. Şuşada